Azərbaycan və Türkiyə arasında imzalanan bəyannamə iki ölkə arasında yeni əməkdaşlıq mərhələsinin başlanğıcıdır. Sənədin dövlət başçıları tərəfindən Şuşada imzalanması böyük siyasi məna daşıdığı qədər ölkədə fəaliyyət göstərən partiyaların adı çəkilən bəyannaməni müsbət qiymətləndirərək dəstək bəyanatı yaymaları da mühüm əhəmiyyətə malikdir. Real partiyasının icra katibi Natiq Cəfərlinin sözlərinə görə ölkədə ictimai siyasi xarakter daşıyan proseslərə xüsusən də Şuşa bəyannaməsinə birgə dəstək milli həmrəylik nümunəsidir. Azərbaycanda elə məsələlər var ki, işğaldan azad olunmuş torpaqların məsələsi, Qarabağ savaşı, ərazi bütövlüyümüzün bərpası. Burada iqtidar müxalifət fərqi yoxdur. Yəni, məsələlərə baxış bucağı eynidir. Çünki Azərbaycanda fəaliyyət göstərən istənilən normal siyasi partiya Azərbaycanın ərazi bütövlüyü, sərhədlərinin toxunulmazlığı və gələcək inkişafı ilə bağlı, yəni dövlətin gələcək inkişafı ilə bağlı eyni mövqedən çıxış eləyirlər. Xarici siyasət məsələlərində, əsasən də torpaqlarımızın, ərazi bütövlüyümüzün bərpası məsələsində bizim iqtidarla fikir ayrılığımız olmadığına görə və Türkiyə ilə münasibətlərin daha üst səviyyə çıxarılması, Azərbaycanın dövlətçilik ənənələrinin qorunması nöqteyi nəzərindən çox vacib bir addım olduğuna görə bu bəyannaməyə dəstək verməyimiz labüd idi. Vacib müttəfiqlik anlaşması olan Şuşa bəyannaməsi ölkəmizin diplomatik tarixinin ən mühüm sənədlərindən biri kimi dəyərləndirilməlidir. Ona görə ki, iki dövlət arasında çoxsaylı razılaşmalar olsa da, Şuşa bəyannaməsi məzmununa görə fövqəladə önəm daşıyır. Və orada tək mətindən daha heç də az olmayan məsələlər simvolizmidir. Yəni, müqavilənin, bəyannamənin Şuşada imzalanması, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın NATO sammitindən sonra birbaşa Azərbaycana gəlməsi və Şuşada bu sənədin imzalanması, Ermənistanda keçiriləcək seçkilərdən bir neçə gün öncə bu görüşün baş tutması. Bütün bunlar bəyannamənin həm simvolik tərəflərini də çox gücləndirirdi, həm də 2010-cu ildə bağlanmış müqavilələr var idi. Bu ilin mart ayında 15 müqavilə bağlanmışdı Azərbaycanla Türkiyə arasında. Bu müqavilələrin daha üst mərhələyə keçməsi üçün bir hüquqi bazanın yaradılması idi bu bəyannamə və bundan sonraki mərhələdə bəyannamədə nəzərdə tutulan istiqamətlər üzrə daha geniş, daha hər tərəfli və daha dərin münasibətlərin qurulması üçün yeni hüquqi aktların, yeni müqavilələrin, yeni birgə projelərin həyata keçirilməsi üçün zəmin hazırladı. Qeyd edək ki, Cənubi Qafqazda sabitlik və təhlükəsizliyin möhkəmləndirilməsi, bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası, habelə region ölkələri arasında münasibətlərin normallaşdırılması və uzunmüddətli sülhün təmin edilməsi istiqamətində Şuşa bəyannaməsi əlaqələrin daha üst səviyyəyə çıxarılmasına zəmin yaradacaq.